Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar. Hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Çünki siz bunları etməklə bizim çəkiliş etdiyimiz ailənin problemini istimalləşdirmiş olursunuz. Mən mövzuya başlamamışdan qabaq bildirim ki, bizim çəkiliş etdiyimiz əksər 99% qəhrəmanların ailələri, problemləri dövlət həll edir. Məsələn, İzləyirlər Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri, məsələn, digər dövlət orqanları, biz əsasən adətən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinə məxsus sahəsinə aid olan, məsələn, ünvanlı sosial yardım, pensiya, ailə sosial vəziyyəti ağır olanlar. Mən şəxsən son bir neçə gündə bizim çəkiliş etdiyimiz ailələrdən neçəsinin pensiyası düzəlib, neçəsinin ünvanlı sosial yardımı düzəlib, neçəsinin evlə bağlı problemi həll olunub, neçəsinə xalqımız kömək eləyib. Mən buna görə də Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri şəxsən Canab Sahil Babayevə öz təşəkkürümü edirəm, bildirirəm. Və bu şəraiti mənə yaratdığına görə həmçinin Kanal 13-ün rəhbəri Canab Anar Orucova da öz təşəkkürümü bildirirəm ki, onun mənə yaratdığı platformadan istifadə edib ehtiyacı olan ailələrin problemlərini çəkiliş edirəm. Olur ki, bəzən bizə vətəndaş müraciət edəndə bildirir ki, biz ona inanırıq, araşdırma əlimizdə resursları olmadığını bir tərəfli qaydada çəkirik. Məsələn, bundan bir neçə gün öncə bir ailə ilə bağlı çəkilişimiz olmuşdu və sonradan Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri bildirdi ki, deməli, onun pensiyası təyin olunubmuş. Belə xırda anlaşmazlıqlar da olur. Mən belə xırda anlaşmazlıqlar bu bir tərəfli qaydada, videolarda yaydım və bilmədən, yəni dəqiqləşdirə bilmək şəraitim olmadan, resursum olmadan mən bir daha Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə, digər dövlət qurumlarına təşəkkür edirəm ki, bizim müraciətlərimizə vaxtında reaksiya verib öz köməklərini əsirgəmirlər. Bugün sözə sızanımız ailə Tərtər rayonunun Qaynaq kəndində Cəfərov Şahindir. Cavadov Şahindir. Şahinlə bağlı, dayınla bağlı başlamamışdan öncə bildirim ki, Şahin dayının oğlu kəşfiyyatçıdır. Tovuz hadisələrində, aprel döyüşlərində və sonuncu, ikinci Qarabağ savaşında fəal iştirakinə görə, fatihliyinə görə ölkə prezidenti Cənab İlham Əliyev Qarabağ medalı ilə, Şuşa medalı ilə, Cəbrailin, ondan sonra Füzulinin, Qubadlının medalları ilə təltif edir. Bizim prezident bax, belə diqqət göstərir. Amma təəssüf olsun ki, həmin qəhrəmanın yaşadığı ev bax, bu vəziyyətdədir. Və müharibə zamanı ev daha da püskünə qalıb. Amma təəssüf olsun ki, bizim dəyərli dostumuz Tərtər rayon İcra Hakimiyyətinin başçısı, yəqin ki, müstəqim müəllimin xəbəri yoxdur. Yerli nümayəndələrdə məlumat vermir deyim. Bax, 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 bu vəziyyətdə. Bax, bu cür, o cür oğul, bax, bu cür ağır bir şəraitdə, zəhmət olmasa çək, ağır bir şəraitdə yaşayır. Və məsələ bununla bitmir. Qardaşımızın, qardaş, Qarabağ Azərbaycandır deməklə, biz qazilərə borçluyuq, biz onlara borçluyuq deməklə və yaxud da 07-də çəkilin qazi gəlir deməklə qazilərin problemi həll olunur. Dəstək göstərmək lazımdır, dayaq göstərmək lazımdır və dayımız özü infarkt vurub, işləmir bu əlin, eləmir? Bəli, sağ tərəfim. İşləmir. Və pensiyaya çıxmaq istəyir, mart ayından pensiyaya durub, amma sənədləri gizlədiblər ki, 130 manat pensiyasında, yəni stajını gizlədiblər. Elə məsələdir. Kim gizlədi? Onu PMK qabaqda... Üzr istəyirəm, nömrəvi deyə əvvəlcə? 051 051 950 52 10 950 52 10 Buyur, ata, danış. Xahiş eləmə, mən özüm birinci vətən müharibəsində bu əhalə, o Malbəldə, Sərgicahında, Sürgü Şəmşəmdə, orada
yardım göstermişim oraya. O ev tikilmesine adına. Muharibə əlliyəm. Tembol idi ki, hala beni bir defa da Palenço, Xan kəndində olanda beni bir defa orada Ruslar tutup Ermeniye təhvil vermişler. Əsirlikdə də qalmış. Orada tutdular, 530 tutur baba, əlimi burasına vurdular, qolum qırdılar. Qolum qırdılar, oradan Alban Nufrəli, o bizim idarənin müdürü idi. O Palenço'nun yanına gedən, o çoluna qədər nazirin əliyinə beni bıraktılar. Buradan sonra yine de ben burada muhabbe şeraitinde... Neçə gün kaldı zesirlikte? Orada bircə gün kaldı. Orada bir işe karıştılar. Palenço işe karıştı. Naziri satı işe karıştı. Hamısı oradan bıraktırdılar beni. Gelenden sonra yine de ben burada maşınımla Vayenliğe'de de köməliyim olubdu. 777'ye, 701'e. Benim geri gelende çöre cemaatten çöre 92'de 91'de ben haddi derecede muharebede iştirakim olurdu. Ben şahsen o duranlar varsa tanıyacaklar. Şovunda ben tanıyırlar. İndi probleminiz nerede? Problemimiz birinci derecede evde ben 94. yılda senaryo çıktı. İndiyana'dan düzelmedi. Ödüm bir tane düzelttim şovlarım toyundan dedi. İndi oğlum biri gene de 20 ildi, o zatlardı. Harbidedir. Kağış eylem. Oğlum Şuşa medalına, Qubatlı, Fizuli ordenlerine, Qarabağ medalına. Qarabağ medalına, ondan sonra tembolle ki benim oğlum o vaxtı Bərdad Çatkin olduğuna göre satılıp keçmişti Naxçıvan'a. Zat vaxtı. Keçir Ermeni içindən keşfiyyat bu vaxtı. Keşfiyyatçıdır, hə, keşmişdir. İndi sizin istəyiniz odur ki, sizin eviniz köməz. Bizim istəyiniz, bir yandan evimi təmir eləməli. İkinci də bir yandan ayrı yolum yoxdur. İndi budur, bu, olar, o üç aydır, mən düşmüşəm çöllərə, bu mümkün olmadı. Ahirsi, ahirində... Neçə yaşınız var? Mənim 65 yaşım var. Yəni pensiyə düşürsün. Sadəcə onlar sizə 130 manat təqrib edir. Təqrib edir. Sosial pensiya. 28 il, 30 il ya. Ama siz deyilsən, mən stajdan çıxıram. Stajdan çıxıram. Demoli ki, mən xayiş edirəm. Buyur belə əziyyət çəkin. Mən bir belə bu müharibədə zatda iştirak edirəm. Habı ki, xayiş edirəm. Bu dərəcədə mənə heç bir şey eləmir. İndi də xəstəyəm, o 130 manat mənim heç dərmanı, bircə dəfə o günü dərmanı o şey eləmir. Almışsak, 130 manat bir dərman var. Dərmanı eləmir, almışam, xayiş eləm, dərmanları da gətirinə görsünə, 130 manat ödəməyim mənim dərmanlarım. Siz nə eləməlidir, siz köməkliyiniz eləyin, qədəsin hanım. Müraciət elə də, Sahil Babayevə müraciət elə, cənab. Mən hamısına müraciət eləmişəm, ərzəm də var, telqrama da vurmuşam, o cevabı da gəlibdir, mən yəni zadlar görmüşəm, xeyri olmayıb, tembol, indi deyirsiniz ki, belə deyirəm, mən rayonun məhkəməsində olmuşam, məhkəməyə də vermişəm, icra başının da yanında olmuşam, prokurorun da yanında olmuşam, amcına getmişəm, müraciət eləmişəm. Görmüşəm, bəndə olmuyor. Xayiş edirəm, bizə bir köməkliyə edir. Bir daha deyək, Tərtər rayonu Qaynaq kəndi. Tərtər rayonu Qaynaq kəndi Cavad Uşahin Rəhimoğlu. Cavad Uşahin Rəhimoğlu. Telefon nömrəsi 051. 051-950-5210. Mən burdan dövlət aidiyyəti qurumlara müraciət edərək xayiş edirəm ki, gəlin, aqsaqqalımıza sahib çıxaq. Bu, o aqsaqqaldır ki, elə bütün işlər qalsın bir kənara. Məhz cənab prezident onu 5 medalla təltif edib. Adam qəhrəmandır. Qəhrəmanın atası isə qapılarda məmur süründürməçiliyinə, bax bu cür ağır şəraitli yaşayışa məhkum olmamalıdır. Bir daha videonu bəyənək, rəy yazaq və paylaşaq ki, aqsaqqalın problemi istimaləşsin. Axı onun oğlu məhz bizim hamımızı düşünür. Biz hamımız isə, bax bu aqsaqqal düşünək, sizinlə probleminiz varsa bizimlə əlaqə saxlayın. Mən müstəqil jurnalist Xəyyam Salmanzadə 050-210-27-35. Təşəkkür edirəm.